Hörmətli Əlibatlılar, əvvəl icazə verin, hepinizi salamlayın. Şəxsən öz adına, bugün burada iştəkilən, bugün mühafizə orqanların adına, sizinlə görüşə gələn xidmət təşkilatları rəhbərlər adına salamlayın və bugün görüşümüzü vurularaq. Hər biriniz bilirsiniz ki, bizim tərtib olunmuş qrafika əsasən, bu qrafik bilir ki, administrasiya tərəfindən razılaşdırılır və Prezidentin birbaşa nəzarətində olan belə bir görüşlərin keçirilməsi əsas məqsədi, səbəbi, məlum onun. Bizim yollar abadlaşır, bu yollarda şərti işarələr biraz bizi qane etmir, imkan daxilində o şərti işarələr yerinə qoyulması, nizamlanması, yol döngələrinin nizamlanması, asfaltın, yəni xətlərin çəkilməsində mühəm köməkli olsa. 70 hektar sahədir, 70 hektar sahədir. Bu da heç kim əkə bilmir. Dəmir yoldan aşağı tərəfdən çay hər dəfə girir içəri. Bizim buğdaları nə biçə bilmirik. 150 metr bəndə bizim ehtiyacımız var. 52 nəfər fermer bir toxum ata bilmir o sahəyə. Bəmko yolunda ayrıcı qoyma işi üçün. Musul liniyə də orada, Musulin uzun liniyə də orada külək əsən kimi söndürürlər. O bir. İkinci de orada 6 tane direktir. Yaş yaramıyor, yararsızdır. Daha doğrusu. Ben bugünkü günde de 12 bin ahalinin yaşamasına bağlı hemen gayetle erzi. Erzi'ni yazı sürekli yazıp ötürdüm. Ve onlar da bana bir nüshasını ötürüp məlumat verdiler ki, biz tibbi ərazi bölmelerin idare etmə bildiğin təbibin tabiçiliğinde Səhiyyə Nazirinin gündemde bu meseleyle bağlı məlumat ötürmüş. Ben de bizim hətta nümayəndəsi de bildirmiştik. Hayır, şeyle bununla bağlı, bu vəziyyətlə bağlı tədbir görülməsi bir daha cəmanın Səhiyyə ilə təşkilinin təmin edilməsində köməklik göstərir.